hamiləlik zamanı ana namizədlərində yaşana biləcək psixoloji gərginliklər və onların səbəbləri. Körpə böyüdərkən yol verilə biləcək səhvlər və onlardan qaçmağın yolları. Qadınlarda uşaqlığın mioması və bu xəstəliyin yarada biləcəyi fəsadlar. Yeni doğulan körpələrdə göz problemləri, həkim oftalmoloqun bu məsələ ilə bağlı verəcəyi faydalı məsləhətlər ana dünyasının növbəti sayında Aygün Abdullayevanın təqdimatında.